Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Əsgər Musayev Səhman Qəşəmoğlu şəhid olub. Biqaz xəbər verir ki, bu barədə Qafqaz İnfoya Səhman Musayevin yaxınları məlumat verib. Tərxis olunmasına bir ay qalmış əsgərin Füzuli istiqamətdə minaya düşdüyü bildirilsə də, əldə etdiyimiz məlumata görə hərbi qulluqçular arasında minaya düşən olmayıb. Şəhidimizin nəşi doğulduğu Göygöl rayonuna gətirilib. Bu dəqiqələrdə vida mərasimi keçirilir. Səhman Musayev Göygölün Şəhidlər xiyabanında torpağa tapşırılacaq. Müdafiə Nazirliyindən isə Qafqaz İnfoya bildirilib ki, hadisə ilə bağlı məlumat veriləcək. Allah rəhmət eləsin.